Her iki gün kef meskani, daim hoştu havası. Yüz hastane sağ eder onun bir tek davası. Garipsin dalda oğlu kimin yoksa yuvası. Kerkücüm adam yeri tüm alemde adı var. Çok başı üske getti baldan şirin dadı var. Dosta yardım edəxin, kərkücümüzdən alışdıq. Ya da muhtac olmayaq, gecə gündüz salışdıq. Hapımız bir əl olaq, kərkük sənə danışdıq. Kərkük aslan yerisən, hər qəribə var xeyri. Rüh çıxmasa bədəndən, dərk etmərəm bu yeri. Səni tərk edib gidən gecələri qanaqlar Oturu barmaq dişlər, qərib gözdən yanaqlar Ölsə qərib gömülsə türbədəki canaqlar Nəcə səni tərk edək altın yeri usalağın Gidək qərib yerlərə yapayalğız qalağın Kərkükdən uzaq düşən dərdini kimə yazar? Düşünsə bir gecəsin, həsrət digərin əzər. Səndən ayrı yaşayan yeri türbəliq mazar. O gidən balaları gündə düşünüb alar. Bir dəqiqə görməğivi 100.000 paraydan alar. Gevil yapan bendədir Həsrət həbsi məndədir Qurbətdə məlik olsam Kərkü gözüm səndədir Görsə uyarı özünü Bir söz demə bozunu Yüz dəvlətə dəgişməm Bu kərkü gün tozunu Hər evin lalası var Lalası, balası var Parisin burcu varsa Kərkücün qalası var